ki taze bir gülək şərqi bəstələyirəm. Mən ki sənin bağında bülbüləm bilir aləm. Dedim sənin kəndində bir zəng çalsın əllərim. Sənin eşq ocağına mən də bir nəfəs verim. Koca yaşında özünün yezirir mi yezirsin? Nalar açıya pul kazanmak lazım. Evimizde şoklarımız acdı, növelerimiz acdı. Hala sen evlenmeyibsin, gelicen kimini görmeyibsin. Onun gördüğü taşları fikirleşmişsin. Bu ne işti görürsen, bu ne düşkünlük koca. Yalnız kullar köleler dözer zillete bunca. Qalx ayağa torpağa qılınç vurma bu qədər. Bir qaranlıq çörəyi səndən kim əsirgəyər? Qocasan qocalarla sən oturub duranca, cavanların işini cavanlar görsün burax. Hər sənətin sahibi sənəti ilə yaşayar, qocalar kərpiç kəsər, kölələr yük daşıyar. Əzizətdə olsa da öyrəndim bu sənəti, ki boynumda qalmasın bir kimsənin minnəti. Çörək qazanıram mən, götürmə babalımı, min harama dəyişməm bir günlük halalımı. Baxdı sən, ay baba. Sağ ol, ay baba. Eşqdir mehrabı uca göylərin, eşqsiz ey dünya nədir dəyərin? Eşqin qulu ol ki, doğru yol budur. Ariflər yanında bil eşq uludur. Eşqsiz olsaydı xilqətin canı, dirilik sarmazdı böyük cahanı. Eşqsiz bir adam bir neydir qırıq, yüz canı olsa da ölüdür artık. Alqış bölümə əhsən şirinə, öldürən şirinə, ölən şirinə. Məhəbbət yolunda ölüm budur bax, canana belədir canı tapşırmaq. Çox gözəl arvad var məhdlikdə bir şir, çox ipək içində şirlər gizlənir. Bu dünya səsilə səsləşənindir, dövranla düz gəlsən, dövran sənindir. Başını yuxarı tutmaq istəsən, hava tək hamıyla sazişə girsən.
Harda ki eşkəli bir süfrə atar, bu gözəl hekayə ona dost satar. Bu qədər nazəndə incə bir dilbər, nədən çılpaq qalsın bu vaxta qədər? Onu bəzəməmiş harif əlləri, odur ki çılpaqdır o gözəl pəri. Bana cismi can gerekmez, canan yoksa can gerekmez. Məzlum mən deyiləm yalnız bu yerdə. Yüzləri düşmüşdü mən düşən dərdə. Filin vücudundan miltəyə qədər bu zülmü çəkməyən var mıdır məgər? Şahların çox uzun tarixi vardı, birindən bir əsər yazmaq olardı. Bir dərin fikirli varmış ki o tək, yazmış bu şeyləri nəzmə çəkərək. Yerdə qırıntılar qalmış ləldən, onu da çoxları buraxmaz əldən. Onun kəmalı ağıldır hər kəsin dövləti malı. Kim ki yetişmədi ağıldan bara, oxşar insan sifəti əcdahalara. Zirək adam, insan, mələkdir mələk, zirəklik gözəldir, əcəbdir gerçək. Hər kim öyrənməyi bilməyirsə ar, sudan duyur, daşdan da gövhər çıxar dər. Dünyada nə qədər kitab var belə, çalışıb əlləşib gətirdim ələ. Oxudum, oxudum, sonra da vardım, hər gizli xəzinədən bir dur çıxardım. Ancaq öyrənməyi ar bilən insan, məhrumdur dünyada bilik almaqdan. Haradakı ağırlı bir xəzinə tapar, Allahın adını eyləyər açar. Allah ağıllıya nəvazişkardır, ağılsızlara da əlacı vardır. O sözün sirrini əyan eyləyər, o verər zəlilə acizə hünər, zahirdən, batindən aşikar nihan,
əqlə yol göstərən odur hər zaman. Nəqlidir söz xəzinədarı, köhnə xəzinənin adlı saları. Hakim qadın varmış, adı Nüşabə. Elçi çox sürətlə girdi qapıdan, qondu taxt üstünə o qorxmaz aslan. Belindən nə qılınc asdı, nə kəmər, elçi tək etmədi səcdə İskəndər. Arama baxtının hökmündən artıq. İskəndər dənizdir, mən çayam ancaq. Günəşlə kölgəli olmaz bir tutmaq. Qəlbimi bu qədər ağlatmaq dədə. Yalan açdı gəlbinim çatma sən. Elçidə olur mu belə cəsarət? Hüzunda göstərsin bu qədər hiddət. Bir türkü aslandan gətirməz qədər. Gözündə olsan da cəsur gəlmə. İskəndər deyiləm, elçiyəm ondan. Yersizdir bu qədər. Günəşə palçıqdan vurursan sonra. O ipək parçanı mənə gətirir. Ey uğurlu, böyük payizlar, zəmanə başları çox oynatar. Düşünmə, hörmətin çoxdur, bunu bil, bu ev öz evindir, başqa yer deyil. Mən sənə hər zaman, ya orada, ya burada, bəndəyəm inan. Mən də bir aslanam, düşünsən biraz, aslanın erkəyi dişisi olmaz. Taxtımda sən otur, namidar, bir taxta yaramaz iki tacdar. Elə ki, uzandı əllər süfrəyə, ağızlar açıldı təyam yeməyə. Nüşabə dedi, ey böyük hökmüran, yediyiniz ən dadlı buğuruşlardan. İskəndər söylədi, ey sadə dilbər, ölçüsüz söyləmə, tökməyəsən tər. Düzmüsən süfrəmə, almaz yağıddır, daşqa şeylərmi, bu da deməkdir, daşı da yeyərmi ağıllı insan. Nüşabə gülərək söylədi şaha, daşın ki, boğaza yolu yox raha. Faydasız, yaramaz belə daş üçün, bu qədər vuruşmaq, çarpışmaq neçin? İndi ki yeməyə yaramaz bu daş, dünyada onunla ucalar mı baş? Deyilsənsə daşa pərəstiş edən, daşını yüngül et, yerində qalsan. Eşq olsun bu fikri sağlam qadına, mətliyin yolunu göstərir bana. Gedərkən Nüşabə bağladı peyman, İskəndər verməsi mülkünə ziyan. Vəsiqə yazmağa şah verdi fərman, o cənnətdən çıxıb getdi hökmüran.